Ligasının təsnifat mərhələsini adlayan ilk Azərbaycan klubu kimi Şəmkir Latviyanın ən titullu klubu olan Skontonu məhz Tofiq Bəhramovun Respublika stadionunda 4-1 hesabı ilə məğlubiyyətə uğratmışdı. Və 90 dəqiqə başa çatdıqdan sonra hakim oyunun vaxtına 3 dəqiqə əlavə etdi. Azərbaycan futbolçuları hesabı açırlar. Patrik Kvaratskhelia ilk topu Skonto komandasının qapısına vurur. Görüşün ikinci dəqiqəsi təzəcə başa çatıb. Patrik Kvaratskhelia öz komanda yoldaşından qəbul etdiyi topu qüvvətli zərbə ilə qapıcı Aleksandr Kalinkanın qapısına vurur. Kvaratskhelia topu qəbul edir. Hücuma keçir və ikinci topu qapıdan keçirir. Azərbaycan futbolçuları hesabda irəli çıxırlar. Bəli, Kvaratskhelia bir qədər əvvəl dediyim kimi nəhayət yenə də öz sözünü dedi. Mahmud Qurbanov bir müdafiəçini keçir, topu içəri meydançasına ötürür. Kvaratskhelia! Azərbaycan futbolçuları üçüncü topu qapıdan keçirirlər. Sonuncu hissədə həll olunmalıdır. Azərbaycan futbolçuların daha bir hücumu Viktor Kulikov hesabı artırmalıdır. Gol! Bir qədər əvvəl Kulikova dediyim sözləri yəqin ki